Hər kəs salam dostlar, bu günlər yenidən Nicat Medianın qonağındayıq və mənim Maykan görsənirdim, Alkaldan şairlədi, okey, Maykanımızı düzəltdik. Bəli, bu günləri biz nə edirik? Biz Gearbiz proqramından bir zakas vurmuşam. Açıqı yenə də bilmirəm nədir, çünki yenə çoxlu zakas vurmuşam, nə gəldiyin bəlli deyil. Baxan, ver o. Adamsan, kəsəsən olsun. Sağ ol, payın çox olsun. Və bu günləri gələn... Nədirsə onu açıb yoxlayıb qeynədir. Çox güman ki, mikrofon alacaq. Çünki ən gec zakas verdiyi və hələ də gəlib çıxmayan, 3 aya yaxındır gəlib çıxmayan mikrofon. Mut ola bilər. Aça bilmədiyinə görə. Keçən dəfə bizə zakasla nə gəlmişdi? Cip bıçağı gəlmişdi, kart bıçaq. O kart bıçağı yox, indi düzəldəcəm sizə. Bax, Nizam, buna bax. Görmüsən bunu? Mən eləmişəm. Bəli, bizim bıçağımız hazırdır və bıçağımızı təsir oxam, yoxlayan müşənurları gedir. Təsir oxam, harasında bunu, qorxam. Hə. Bismillah. Bismillah. Üç güllə alalım. Arxan. Dilin çıxar. Mən təqdim edəm, mənim arxan. Sən yəhərdən ya? Ooo! Şü, o şü. Mikrofonumuz gəlir, bəli. Bu da bunun QR kodu. Baxın, necə yoxlayaq bunu? Danışıb çəkə-çəkə yoxlaya bilərik bunu. Telefonu verəyim, onu da yoxlayırsan. Bu telefonu? Hə. İşləyirsən telefonu? Yox, sən. Mən telefonu buradır, yadaşım. Hədə verim də. Peki, bilir. Biləcəklər də özləri. Hə? Özləri biləcək də özləri. Çünki o yoxlayıb, nə? Arada qədər qaranlıqda. Ayda, sən yaxşısın vurum səni, mən ki, pis edim. Bunun baxışı yəkədir. Bəli dostlar, bizim mikrofonumuz budur. Verdiyiniz sifarişin qiyməti 0.70 sent idi. 1 dollardan da 30 idi. Ancaq gələndə 1 manat 50 qəpik post pulu vermişəm. Bu mənə oturdu təxminən 2 manat 50-70 qəpik civarında belə bir şey. Yəni, bu yaxa mikrofonudur. Bu Azərbaycanda dostlar 6-8 manata... Yanda bir dəqiqə də. 8-4. Bu Azərbaycanda hal-hazırda, Bakıda 6 manatdır, Şirvanda 8 manatlıq yerlər də var. Yo, yo, Şirvanda 6 manat. 6 manatlıq yerlər də var, amma 2 manat 50 qəpik falan gəlib çıxır. Ancaq sizə belə bir tövsiyə edim ki, alanda çox şey zakas vurun və necə deyim sizə, bir mağazadan zakas vurun ki, bir paketdə gələndə, elə ki, hər dəfə yenə Maykan görsəndir, hə? Hər dəfə zakas edib ki, ayrı paketə görə 1 manat 50 qəpik ödəməyin, bir paketdə gəlsin sizin bütün mallarınız və 1 manat 50 qəpik verib çoxlu mallar sifariş edə bilərsiniz. Bu mənə səhvim idi ki, yəni ayrı-ayrı vaxtda ayrı-ayrı mağazada zakas vermişim, ancaq bunları mən bir yerdə qorsaydım, buna ayrı 1 manat 50 qəpik, buna ayrı 1 manat 50 qəpik verməyəcək. Dostlar, bu yəni mikrofonumuzdur, bunu orxat bir qoş ora, video qoş üstünə. Biz yaxın tutmanı dəndədir. Mən amayqa tutmanı. Çıxsın da marka, çünki markaya öyrəşib mən izləyəcəm. Kompüterdə yoxlamaq olan. Vururuq bura. Beləcə rahat danışa bilərik, müsahibələrimizi götürə bilərik. Əgər video çəkişlərimiz varsa bununla götürə bilərik. Necə? Bu özü fırlanır çay tərəfi, sıqanlıdır, biraz yerini bir hava yedmək lazım. Bəli, bizim mikrofonumuz hazırdır. Mikrofonla belə daha rahat danışa bilərik. Bunun üzərində maçalka olduğuna görə, bu maçalka qıraqdan gələn səslərin qarşısını alır. Siz baxılaz, eşitmədiniz. Mən aslında küləyi edir, sənin o öz küləyi yox. Sizə göstərdiyim yaxan mikrofonu. İnşallah gələn növbəti çəkişlərimdə bu mikrofonla öz çəkimlərimi eləyəcəm. Sağ olun, abunə olmağı və like atmağı unutmayın.